Gürnaz Məhəbbət Orucovun ailəsinə ağır ikiz verib. Məhəbbət Orucovun oğlu Seymur Sərdarzadə faciəli sürətdə dünyasını dəyişib. Belə ki, ağır avtomobil qəzasına düşən 32 yaşlı Seymur xəstəxanaya yerləşdirilsə də, dünən səhər saatlarında keçinib. Mərhum Seymur Sərdarzadə valideynlərinin yeganə oğlu övladı idi. Onun 2 yaşlı övladı qalıb. Mərhumun yas mərasimi Məhəbbət Orucovun Maştağadakı evində keçirilir. Qeyd edək ki, jurnalist Məhəbbət Orucov Express, 525 qəzet, Yeni Musafat, Binəqədi qəzetlərində çalışıb. Allah rəhmət eləsin.